Salam əziz 8-cilər. İkinci summativ artıq məktəblərdə yazılıb Azərbaycan tarixindən. Mən də sizə bu summativin üstündə sualları izah edəcəm. 2 variant var. Hər variantda da 15 sual var. Diqqətlə suallara qulaq asın. Birinci sual. Səfəvilər dövlətinin tənəzzülünün daxili səbəbləri. Tənəzzül nədir? Zəifləmə, süquta gedən yol. Bizdən nə soruşur? Daxili səbəbləri. Səfəvi Osmanlı müharibələri səbəb olmuşdu, amma bu xarici səbəbdir. Beynəlxalq ticarət yollarının dəyişməsi, ticarətin okeanlara keçməsi, İpək yolunun əhəmiyyətini itirməsi, bəli, bu da zəifləməyə səbəb idi, amma daxili səbəb deyildi. Əkin sahələrinin azalması, şəhər iqtisadiyyatının tənəzzülü, dövlət idarəçiliyindəki böhran, rüşvətxorluq dövlətin zəifləməsinin daxili səbəbləri idi. İkinci sual. Səfəvi Şah üsul idarəsinə qarşı ilk üsyan baş vermişdi. Harda? Carda. 1707-ci ildə. Üçüncü sual. 18-ci əsrin 20-ci illərinə aiddir. Baxaq. Gəncə müqaviləsi 1735. Peterburq müqaviləsi 1723. Nadirin şah elan olunması 1736. Nabur sazişi 1727. Cavab olacaq 2 və 4. D variantı. Dördüncü sual. Nadir Şaha qarşı baş vermiş üsyana Şəkidə. Nadir Şaha qarşı baş vermiş üsyana rəhbərlik edirdi Hacı Çələbi. Beşinci sual. Üsyançılar Şirvan bəylərbəyliyini öldürüb malikanəsini qarət etdilər. Bu 1707 Car-Balkan üsyanı zamanı olub. Yəni Car inzibati bölgə olaraq Şirvan bəylərbəyliyinə daxil idi. A variantı. 6-cı sual. Səfəvi Osmanlı arasında bağlanmış müqavilə deyil. Qəsr-i Şirin, bəli, 1639. Bağdad 1733. Kirmanşah 1732, bəli. Amma Peterburq isə Səfəvi Rus arasında imzalanıb. 7-ci sual. Osmanlılara xidmət edən yerli feodalların şərti mülkiyyətinə verilmiş torpaqlar necə adlanırdı? Bəylik və ağalıq. 8-ci sual. Düzgün olmayan variantı seçin. Nadir Şah Məşəd şəhərini dövlətin paytaxtı elan etmişdi. Bəli, bu düzdür. Nadir Şahın yaratdığı dövlət dünyəvi dövlət idi, düzdür. O Səfəvilər kimi dini dövlət yaratmamışdı. 1722-ci ildə Əfqanların Səfəvilər dövlətinə hücumu nəticəsində Səfəvlərin paytaxtı İsfahan ələ keçirilmişdi. Amma dövlət süqut etməmişdi. Nadir Şahın Hindistanda olmasına istifadə edən Car əhalisi üsyan qaldırmışdı. Bu da düzdür. Düzgün olmayan variant C variantı. 9-cu sual. Rusiyanın Xəzər sahili ərazilərdə yaratdığı idarə üsulu komendant. Yerli feodalların şərti mülkiyyətinə verilmiş torpaqlar adlanırdı. Bəylik və ağalıq. D variantı. 10-cu sual. 1722-ci ilin avqustunda Rus qoşunları tərəfindən ələ keçirilmiş şəhər Dərbənd şəhəri idi. 1722-nin avqustunda. 2 Bakı, 3 isə Şamaxıdır. Yəni, bu 2-də Bakının yeri göstərilib, 3-də isə Şamaxının. Dərbənd 1-də yerləşir. 11-ci sual. 2-ci Samirzənin üsyanı 1743. Nadirin qardaşı üsyançılar tərəfindən öldürülmüşdü 1738. Muğan qurultayı baş vermişdi 1736. 12-ci sual. 1722-ci ilin avqustunda Rus qoşunu Dərbənd şəhərinə daxil oldu. Şəhərin naibi İmamqulu bəy Dərbənd qalasının açarını 1-ci Pyotra təqdim etdi. 13-cü sual. Hansı müqavilənin şərtlərinə aiddir? 1732-ci ildə imzalanmışdı. Biz Gəncəni, Bağdadı çıxırıq. Səfəvilər Rus tacirlərinin gömrük vermədən Hindistana getməsinə razılıq vermişdi. Demək, bu hansı müqavilədir? Səfəvi ilə Rus arasında imzalanan müqavilədir. Rəşd müqaviləsi.
Bilirsiniz ki, Rəşd müqaviləsi ilə Ruslar Xəzəryanı bölgələrin bir hissəsindən, Gəncə müqaviləsi ilə isə tamamilə çıxarılmışdı. Cavab B variantı. 14-cü sual. Rus və Osmanlı idarəçiliyinə aid məlumatları qruplaşdırın. Demək, mən bir deyim. Vergilərin yığılmasının müqayisəyə verilməsi Osmanlı. Neft quyularının müsadirəsi Rus. Fatimə xanımın başçılığı ilə Səlyanda üsyan təbii ki, Ruslara qarşı idi. Qarabağdakı üsyan isə Osmanlılara qarşı. Növbəti isə Naxçıvan dəftərləri Osmanlı, bəylik və ağalıq torpaqları Osmanlı, qadın, qoca, uşaq, şikəstlərin bir hissəsinin vergilərdən azad olunması isə Osmanlı. 15-ci sual. İlləri qruplaşdırmalıyıq. İstanbul müqaviləsi 1724. Rus qoşunlarının Dərbəndə daxil olması 1722. Peterburq müqaviləsi 1723. Nabur sülhü 1727. Burada bir əlavə sualı yerləşdirmişəm sizin üçün. Gəncə müqaviləsi 1735. Kirmanşah 1732. Bağdad 1733. Muğan qurultayı 1736. Cavab belə olacaq. 2, 3, 1, 4. Keçək digər variantının suallarının izahına. B variantını. Birinci sual. 1727-ci ildə Rusiya və Osmanlı arasında sərhədləri müəyyən etmək üçün imzalanan müqavilə Nabur. İkinci sual. 1. Pyotrun 1724-cü ildə verdiyi fərmanla çox təəssüf ki, Azərbaycana köçürülməyə başlandı ermənilər. Üçüncü sual. Rusiya ilə Səfəvilər dövləti arasında imzalanmış müqavilə olmasın. Baxaq, Rəşd aiddir, Peterburq aiddir, Gəncə aiddir. Amma Kirmanşah Səfəvi Osmanlı arasında imzalanıb. Dördüncü sual. 1. Sam Mirzə ilə Hacı Davud üçün oxşar cəhət. İkisi də üsyan başçısı idi. 1. Sam Mirzənin üsyanı Nadirə qarşı idi. Hacı Davudun üsyanı isə Səfəvlərə qarşı idi. Və hər ikisinin üsyanı Şirvanda olmuşdu. 18-ci əsrin 20-ci illərinə aiddir. 3. Sam Mirzənin üsyanı 1747. Peterburq müqaviləsi 1723. Nadirin şah elan olunması 1736. Naburda Rus-Osmanlı sazişi 1727. 20-ci illər deyirsə 2-4. 6-cı sual. Pyotr Xəzəryanı bölgəyə yürüş etməmişdən qabaq manifest hazırlamışdı. Azərbaycan dilində çap olunmuşdu, bəli. Əmin-amanlıq vəd eləyirdi, bəli. Güya məqsədləri üsyançıları cəzalandırmaq idi, bəli. Amma burada hələ erməniləri məskunlaşdırmaq nəzərdə tutulmurdu. 1724-də Pyotr erməniləri Azərbaycanda məskunlaşdırdı. Manifest isə 1722 idi. 7-ci sual. Hansı müqavilədə Osmanlılar son 10 ildə işğal etdiyi torpaqlardan çıxarılmalı idi? 1733 Bağdad. 1735-ci il İrəvan bölgəsində Osmanlıları məğlub edərək onları Səfəvi torpaqlarından tamamilə çıxartmışdı ki, Nadir xan. Çünki Nadir hələ şah 1736-da olub. 9-cu sual. Nadir şahın daxili siyasətinə aid deyil. Daxili siyasətinə. Vergi toplanmasını qaydaya salmışdı, mərkəzi hakimiyyəti gücləndirmişdi, din xadimlərinin dövlət işlərinə qarışmasını ləğv eləmişdi. Amma o, Xorasanı Şeybanilərdən azad etməyib. Bunu Şah Abbas eləmişdi. 10-cu sual, xəritə sualı. 1724-cü ildə Osmanlı ilə İstanbul müqaviləsini imzalayan dövləti müəyyən edin. 1. İspaniya, 3. Fransa, 4. Almaniya, 2. Böyük Britaniya, 5 isə baxın geniş ərazili bir dövlətdir. Bu həmişə Rusiyanı istəyəcək sizdən. Həmən o dövrün xəritəsində. Demək, Səfəvi torpaqları Rus-Osmanlı arasında bölünmüşdü. 11-ci sual.
Dövlət xəzinəsini doldurmaq üçün vergiləri artırdı, qiymətli metalları əritdi. Şah Sultan Hüseyn. Kirmanşah müqaviləsini ləğv etdi, Nadir xan. A variantı. 12-ci sual daha sonra baş vermişdir. Rus qoşunlarının Kür çayının cənubdakı Xəzər sahili vilayətləri tərk etməsi 1732. Şirvan üsyanında Rus tacirlərinin qarət olunması bu Hacı Davudun dövründə olan üsyandır. 1721. Bağdad sülhü 1733. Rusiya ilə Osmanlı arasında İstanbul müqaviləsi 1724. Hansı daha sonra olub? Bağdad sülhü C variantı. Artıq yavaş-yavaş sonuna gəlib çatırıq uşaqlar. Sadəcə sizdən bir kiçik xahişim olacaqdır ki, kanala abunə olasınız, baxdığınız videolara şərh bildirəsiniz, bəyənəsiniz ki, daha çox kütləyə çata bilim. 13-cü sual. Uyğunluğu müəyyən edin. 1732-ci ildə imzalanmışdır. Həm Kirmanşah, həm Rəşd. Rus qoşunları Kür çayının cənubdakı Xəzər sahili vilayətləri tərk etdi. Bu Rəşdə aiddir. Amma tamamilə tərk etməsi isə Gəncə. 14-cü sual. Şah Abbas və Nadir şahı müqayisə eləyək. Baş vəzir vəzifəsini ləğv etmişdi Nadir. Osmanlılarla müharibə aparmışdı Oxşar. Xəzər dənizində donanma yaratmağa təşəbbüs göstərmişdi Nadir. Tayfa başçılığında irsilik prinsipini ləğv etmişdi Şah Abbas. Hindistana yürüş etmişdi Nadir. 1743-cü ildə yalançı Səfəvi şahzadələrinin üsyanı baş vermişdi yenə Nadirin dövründə. Biraz geniş sualdır, böyük sualdır. 15-ci sual. 1736-cı ildə Nadir şahın Muğan qurultayında şah seçilməsinə qarşı çıxan bəzi tayfalar var idi. 32, 24 bu tayfa Məsələn, bu tayfaları Nadir cəzalandırmışdı. Onları sürgün eləmişdi Əfqanistana. Və Qarabağ tayfalarından bəzi ərazilərin idarə etməsini alıb Gürcülərin ixtiyarına vermişdi. Daha sonra əlavə sualı da izah edeyim. Sonuncu sualımızdır. Xronoloji ardıcılığı müəyyən edin. Şəki üsyanı 1743. Muğan qurultayı 1736. Nadirin öldürülməsi 1747. Bağdad müqaviləsi 1733. Ardıcılıq belə olacaq. 4, 2, 1, 3. Uşaqlar, ümid eləyirəm ki, yazdığınız testin tam başa düşdünüz. İzahın sizə köməyi oldu. Gələn videolarda görüşərik.